Beynəlxalq Aradili gününü qeyd edir. 1999-cu ilin noyabrında Bangladeşin səhmir təşəbbüsü ilə fevralın 21-i UNESCO tərəfində Beynəlxalq Aradili günü kimi qeyd olunur. Bangladeşin Bengal şəhərində öz dilinin rəsmi dil olması uğrunda mübarizə aparan 4 tələbənin öldürülməsi ilə xatirələrimizdə canlandırılır. Hələ deyə bilərik ki, biz bir xalq, bir toplum kimi zamanın cürbəcür sınaqlarına keçərək öz dilimizi, milliliyimizi, mənəvi dəyərlərimizi qoruyub bugünümüzə kimi gətirib çıxarmışıq. Dərin tarixi kökləri olan öz dilimiz, öz mədəniyyətimiz, öz tariximiz var. 50 milyondan çox həmvətənimizin danışdığı bu dil, dünyaya səs salan şairlər, ədəbiyyatçılar, alimlər, siyasətçilər dahilə yetişdirir. Bu dil ilə ədəbiyyatımızı, kimliyimizi tanıtmışıq. Bu dil ilə dünyaya müstəqilliyimizin əbədiliyini elan etmişik. Bu dil doğmadır, anamız kimi doğmadır, müstəqilliyimiz, vətənimiz kimi qürurumuz, fəxrimizdir dilimiz. Xətailər, vaqiflər, vidadilər, füzulilər, müşfiqlərdir dilimiz. Azərbaycan dili. Qalxıb şahdağına söz istəyirəm. Çalsın har hayarım dinləyənlərə, mən nankör deyiləm, naziz deyiləm, öz ana dilini bilməyənlərə. Mən qədim Qarabağ şikəstəsiyəm, Üzeyir nəfəsli gül dəstəsiyəm, Vaqifin qurğunun nifrət səsiyəm, öz ana dilini bilməyənlərə. Günü-gündən qloballaşan dünyamızda Azərbaycan dilinin qorunub saxlanması və inkişaf etməsi bugünümüzün ən zəruri məsələləridir və ən vacib reallıqlarındandır. Onu da vurgulamaq lazımdır ki, Azərbaycan dili 50 milyondan artıq soydaşımızı bir-biri ilə doğmalaşdıran atributdur. Bizim gözlərindən qoy ilim ilim, qəzəb maniyam yoxdur sahilim, ilan zəhərindən acıdır dilim, öz ana dilini bilməlidir. Dil hər bir millətin maddi və mənəvi hissini qoruyan və inkişaf etdirən ən mühüm və ən güclü vasitədir. Hər bir insan öz ana dilini yaxşı bilməli və onu qorumalıdır. İnkişaf etmiş, zəngin dil mədəniyyətinə sahib olan xalq əyilməzdir, ölməzdir, böyük gələcəyə malikdir. Xalqımıza ulu babalardan miras qalan bu ən qiymətli milli sərvəti Azərbaycan övladı göz bəbəyi kimi qorumalı, daim qayğı ilə əhatə etməlidir. Döyüşdə əvvəlki yer el qolad olur, zirvəyə uçmağa dil qanad olur, torpağa sevinci dərdi yad olur, öz ana dilini bilməyənlərə. Bu dil şirinlikdə şərbət kimidir, saflığı qorulan sərhəd kimidir, anamız vətən də qürbət kimidir, öz ana dilini bilməyənlərə. Beyninə girmədi ana öyüdü, az əsilsiz yaşayım o küt böyüdü. Görüm haram olsun ananın südü, öz ana dilini bilməyənlərə. Ana dili millətin özünə məxsusluğunu qorumaqla yanaşır. Tərcümə vasitəsilə başqa xalqların mədəni irsi ilə tanış olmağa, onlarla ünsiyyət qurmağa imkan yaradır. Bu dil tanıtmış bizə bu dünyada hər şeyi. Bu dil əcdadlarımızın bizə qoyub getdiyi ən qiymətli mirasdır. Ona gözümüz tək qoruyub nəsillərə biz də hədiyyə verək. Gənc doğma dilində danışmalı ar bilən fasonlu ədəbazlar, qəlbimizi oxşamır qoşmalar, telli sazlar, bunlar qoy mənim olsun, ancaq vətən çürək, sizlərin qənim olsun. Yad dildən vay ucum, kişi dilənməz, bu ləkə üstündən heç vaxt silinməz. Füzuli şehirdə kimdir bilinməz, öz ana dilini bilməyənlərə. Bugün azad dili Azərbaycanam, o talib, bu talib, layiq bir canam, baxır xoca kimi ah bir tək anam, öz ana dilini bilməyənlərə. Yədərlər bir çərgül dərilməsin, canlı meyid olsun, o dirilməsin, bu ana topaqda yer verilməsin, öz ana dilini bilməyənlərə. Ana dili insanın mənəvi aləminin zənginləşməsində, dünya görüşlərinin genişlənməsində, mükəmməl təhsil almasında, soydaşları ilə yaxşı ünsiyyət qurmasında mühüm rol oynayır. Dilinə əslini danıb desələr, bu nifrət ölüncə ona bəs edər. Bir gün öz övladı gəlim kəsilər, öz ana dilini bilməyənlərə.
Qədrini bilməsə çamanın deyil. Zaman çuvalıdır, o baş o deyil. Bu ana topraqda fərvari deyil. Öz ana dilini bilməyənlərə bir axşamda üç dəfə ana söyləyir bir. Ana dili adlanır bizim ilk dəstliyimiz. Öz ana dilini bilməyən adamlar kəs adamlardır. Ana dilimizi korumaq və onu inkişaf etdirmək hər bir Azərbaycan müqəddəs borcudur. Şirin ana dilin var kalbimde, bir dileğim, yaşa var ol Azerbaycan.